Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq artisti Arif Babayevin Türkiyədə müalicəsi davam etdirilir. Bir az xəbər verir ki, bu barədə xanəndənin oğlu Yaşar Babayev məlumat verib. O bildirib ki, sənətçi bir müddətdə Türkiyədə qalacaq. Gəzməkdə və danışmaqda çətinlik çəkir, vəziyyəti olduğu kimi qalır. Müalicə gedir, inşallah yaxşılığa doğru olar. Hələ ki vəziyyət stabildir. 10-15 gündən sonra Bakıya qayıdacaq. Bugünsə ürək həkimi baxmalıdır.